Hələlik bu keçid dövrü yaşayır bu struktur. Yeni əsasnamə hazırlanır. Qərar artıq verilib və bu günləri xüsusi komissiya yeni əsasnaməni hazırlayır və ondan sonra Nazirlər Kabinetinin tərəfindən bu yeni əsasnamə qəbul olandan sonra yəqin ki yeni formatda Nəqliyyat Agentliyi daha geniş spektrda fəaliyyətə başlayacaqdır. Yəni geniş spektr deyəndə nəyə nəzərdə tutursunuz? Bir-iki dənə sualım var ona. O geniş spektr bu günləri yeni vəzifələr yəqin ki Nazirlər Komissiyasının bu Nazirlər Kabinetinin komissiya tərəfindən bax bu yeni vəzifələr müəyyən olunur və biz də bu sənədi gözləyirik.